gənc qızları zorladığı iddia edilən falçının olar olmaz üçün verdiyi açıqlamalar. Ona əl-ələ görüşməmişəm belə. Nəinki zorlama olsa. Həqiqətən mi ekstra gücü ilə istədiyi qızı özünə cəlb edə bilir? Belə bir şey ola bilər. Cəlb elədim şəkilini çəkməyin ha. Ortaya çıxan yeni faktlar. Gənc Eyvi xanım var, onun toruna düşüb 3 ildir ki bu insan onu ondan istifadə edir. Və yeni şahidlər. O qız da intihara cəhd edə bilər yəni. Dua eləmişəmsə bu şəkil mənim qucağımda olan şəkil nədir? Ötən gün sizə 50-yə yaxın qızı zorlamaqda günahlandırılan falçının bəzi açıqlamalarını təqdim etmişdim. İndi həmin açıqlamaların ardını izləyəcəksiniz. Amma öncə gəlin yeni müsavatın əməkdaşı jurnalist Xalidə xanımın daha bir maraqlı faktlarını izləyək. Sən demə qurbanların sayı daha çox imiş. Onun iddialarını sizə təqdim edirəm. Qeyd edək ki, ölkə gündəmini zəbt edən hadisəni və qızlarla görüşüb müsahibə alan şəxs ilk olaraq adı çəkilən saytın əməkdaşı Xalidə xanım olub. Xanımın iddiasına görə nəinki gənc qızlar, hətta evli gəlinlər belə falçı tərəfindən şantaj edilib. İnanılmaz açıqlamaları sizə təqdim edirəm. Daha sonra falçının şok iddialarını da olduğu kimi izləyəcəksiniz. Bu arada Ramil adlı şəxs bir neçə sayta və mediaya mən falçı deyiləm desə də falçı olduğunu olar olmaz da etiraf etmişdi. Yəni, şəxsi işlərində problemlərim var idi. Heç bir işim düzəlmirdi, nə işə girə bilmirdim, nə təhsilimlə bağlı problemlər üstə yığılırdı. Ona görə mən ona müraciət eləmişdim. Çay verdi, çay içəndən sonra yəni insan xatırlamadım, heç nə olmayıb sanki. Belə huşumu itirmiş kimi oldum, qarşımda heç görmədim, mən necə yaxınlaşdı, nə edildi bilmirəm, xəbərim yox. Təxmini bilmirəm, necə deyək qadanla, necə saniyədə bilmirəm necə olubsa. Ayıldığımda gördüm ki, uşaq artıq işikdən keçib. Sonra məni evdən qovdu, dedi ki, get, fisiyodan sənə heç nə eləməmişəm. Yəni, halım istəşini gördüm, arzusu üstündən bir saat keçəndən sonra hadisəni gördüm ki, o insan nəsə zorlama olub, yəni üzərimdə işikdən keçib aldım. Mən halıma baxan zamanı qeyd eləmiş ki, sən zədəlisən, mən öz uşağı deyilsən. Yəqin ki, bu məsələ də ortalığa çıxacaq. Daha bir evli xanım var, gənc evli xanım var, onun toruna düşüb. 3 ildir ki, bu insan onu ondan istifadə edir. Lakin onlar özlərinə cəsarət tapıb, ictimailəşdirə bilmirlər, müraciət edə bilmirlər. Təbii ki, ictimai qınaqdan qorxurlar və çox istərdim ki, ictimai qınaq olmasın onlara qarşı. Onlar çox rahat surətdə öz səslərini, haraylarını çatdıra bilsinlər. Qeyd edim ki, sosial şəbəkələrdə bu məsələ ictimailəşəndən sonra sosial şəbəkələrdə yenidən xanımlara qınayıcı, onları qınayan şərhlər, statuslar bildirildi. Amma mən qeyd etmək istəyirəm ki, heç kəsin yəni, övladı və heç kəs bu məsələdən sığortalamayıb. Onlar gənclər, falçının toruna düşüblər və bildirmişlər ki, 46 belə bir qızın başına bu oyunu gətirib. 46, diqqətlə dinləyin, hörmətli tamaşaçılarımız. İctimai qınaq qarşı tərəfi olmalıdır, bu cür falçılara qarşı olmalıdır, bu cür insanlar cəzasız qalmamalıdır. Bəzən biz özümüz şahidi oluruq ki, onlar çox rahat surətdə, açıq-aşkar surətdə öz işlərini davam etdirirlər, insanları aldadırlar, həm pullarını aldadırlar, həm psixoloji təsir edirlər, həm də gördüyünüz kimi bu cür gənc yeni yetmə qızları zorlayırlar. Və bu cür falçının qadınları, qızları zorlama olayı birinci olay deyil, özünüz bilirsiniz. Təşəkkür edirəm, minnətdaram. Biz davam edirik, gözünüz bizdə olsun. Xalidə xanımın sözünə qüvvət. İllər öncə oxşar hadisə bölgələrin birində qeyd alınmışdı. Kənd ərazisində qurulan toy şənliyinin sonu münaqişə ilə yekunlaşıb. Toy axşamı gəlin neçə il özündə gizlətdiyi sirri bəyə açıb. Məlumata görə qız göz yaşları tökə-tökə həyat yoldaşına 2 il bundan qabaq kənd sakini 49 yaşlı Müsahib Vəliyev tərəfindən zorlandığını etiraf edib. Bu arada qeyd edək ki, Vəliyev kəndin seydi kimi tanınırmış və hamı onun evini bilirmiş. Toyun səhəri günü şok xəbəri eşidən yaxınlar və kənd sakinləri ayağa qalxaraq həmin müsahibin evini mühasirəyə alıblar. Evin şüşələri sındırılıb, daşqalaq edilsə də mənzildən çölə çıxan olmayıb. Hadisə ilə bağlı elə həmin ildə prokurorluq müvafiq araşdırmalara başlamış və tədbirlər görmüşdü. Yayılan məlumatlara görə sonradan bəzi faktlar da ortaya çıxıb. Sən demə bu molla bir neçə qıza qarşı eyni əməli həyata keçirib.
tanış olduq. Ama burada da göstərə bilərəm mən. Üzr istəyirəm. Şəkillər tamaşaçılara təqdim edirəm. Bəli. Görüntüləri görürsünüz. Yəni Ramil bəy təqdim etdi. Zorlama, belə bir zorlama olmur. Əsla olmur. Belə bir zorlama olmur. Problem yoxdur. Bax burada bu zorlama bu hal nədir? Mənim üstümə bir böyükdən atır. Sonradan bax bu haqq hesabdan sonra cəhd elədiniz ondan danışmağa? Bəli, necə cəhd elədim? Mən onu bəli, həmin qızlar xeyir, bilməmişdilər. Bir qız var. Yox, bir qız. İzləşmisiniz? Birisi gəldi mənim üzə, ərzə gəldi, məni gəldi evdən götürdü. Gecə. Bəli. Dolandığı deyilən qız. Xeyir, onun padruqası. Padruqası. Bəli, o gəldi. Heç mən onun adını çəkmək istəmirəm, çünki o onun qızına idi. Xeyir, onun yanında görmüşəm. Sadəcə onunla gəlib ki, bu mənim padruqam. Yəni həmin qızı tanımırdınız padruqa kimi? Yəni o rəfiqəsi daha doğrusudur. Bəli, o məni burada şəhərdə görür, mən ondan 5 sumat pulamı. Üzr istəyirəm. Tələbədə 5 sumat nə gəzir? Bax tələbədə 5 sumat nə gəzir? Buna sual verən yoxdur. Bu bununla gəlib mənim yanıma heç mən o mənə dedim aparsın ekspertdən çıxarsın. Ona əl-ələ görüşməmişəm belə. Nəinki zorlama olsun. Bəs qızın özünə, sevgilinizlə, keçmiş sevgilinizlə görüşmüsünüzmü? Bəli, 3 ay bir yerdə olmuş o. Haqq hesabdan sonra haqq bu. Hesabda bəli, 3 hardasa həftə 5-6 gün bundan öncə, indi dəqiq vaxt demirəm, məni çağırtdırdı, zəngləri də var, mesajı da var, gəl görüşək. Arzu xanımım, buyur. Görüşək, mənə vaxt verdi. Ayın 3-ünəcən pul. Mən faktı bunları olanların deyirəm. Buyur, baxa bilərsiniz. Bax burada yazıb, bircə dəqiqə deyəcəm ayın neçəsindən. Sər-sər. Haradasan, sən harada olacaqsan? Ha. Bu haqq hesabdan sonra bəli, mənə çağırıb ki, gəl bura. 3-4 gün bundan önce. Qədər evdə ol. Bəli, bax faktı, 10 yazısıdır. Bu da bunun nömrəsidir, bəli. O adı var, bax. Nömrəsidir. Baxa bilərsiniz. Yəni burada montaj yer heç. Deyərəm 79-62. Yəni ondan gələndir faktı. Yəni mənlə çıxdı, burada görüşdü, fırlandı. Sizdə 5000-dən danışdı. Mən pul istəyir sizdən. Bəli. 5000 manat sizdən pul istəyir. Ver bu işi ərzəni götürüm dala. Belə-belə mən dedim xeyir ola sənə pul verməyəm. Bunun dərinliyini görsən mən ərzəmdə də yazmışam ki, belə bir şey var. 5000 manat. O şey 5000-dən. Sübutunuz var mı əlinizdə istəməyə ilə dair? Baxdı mən. Səs yazısı, görüntü ilə danışıb yoldaşımdan pul istəyib versin, özümü bərpa edirəm. O izahatında da bilmirəm, hardasa izahatında yazıb ki, mən həkimlə danışmışam 1000 neçə manata. Keçmiş yoldaşınızla əlaqələriniz var? Xeyr, ona mən o getdirəli ki, o qadınla qadın danışsın. Mən qorxurdum ona yaxın durmağa ki, buna nə elə. Yəni yox. Keçmiş həyat yoldaşınızla bəli, sizin əlaqələriniz qalıb. Mənə deyir ki, uşağı mən sənə göstərməyəcəm, sən belə bir işlər. Mən də ona sübut üçün ala, bu adam məndən pul istəyir, soruşun. Mən niyə pis olmalıyam ki? Mənim oğlum var, onun adına ləkə gəlir pisdir. Fikrim çatındır. Bu niyyətlə onlar əlaqə, yoldaşıma da belə bir məlumat verəndə ki, üzr istəyirəm. Gəlsin, bu nə haqq hesabdır? Bu səni zorlayıb neyini, pul istəyirsən, nə istəyirsən, dərdidir. Zorlayıbsa gedək ekspertə. Mən də sənin arxondayam, durmuşam. Əgər mənim evladımın atası belə bir şey eləyirsə, o bütün cəzalara layiq insandır. Ramil bəy, niyə 46 rəqəmini səsləndirdilər ki? Bu hardan gələ bilər bu məsələ? Bu məsələ bu faktı bunu verən o da verər də. Üzr istəyirəm. Bax buradan gələ bilər. Bu zorlanan olur. Bu faktı göz-göz görür. Bu montaj deyir ki, öz çəkməyib ki, mən çəkməmişəm ki, öz çəkib, düzdür? Bu restoran. Buyur, burada bəzilərinə yazıb şampaniski var. Gör, burada içki deyilən bir şey var. Restoranı da apara bilərəm. Buğda restoranında da olmuşuq. Adətən mən belə bir sual verəcəm, bilmirəm indi necə qarşılayacaqsınız. Adətən bu 6-cı hissə olan insanlar digər insanı özlərinə cəlb edə bilirlər. Yaxşı, bir dəfə belə bir şey ola bilər. Cəlb elədim şəkili çəkməyinə. Yox, ümumiyyətlə elə yox, bir şey ola bilər aranızda sizin. Siz deyən kimisə elə cəlb eləyin məndən şikayətini götürsün də. Məndən şikayətçi olmasın. Gəlmir axı, gəlməlidir ona görə də. Gəlin, mən ona 3-4 dəfə rastlaşmışam. Bəli. Xeyr, mən niyə eləməliyim axı? Eləməliyim, niyə eləməliyim? Əvvəl ola bilərmi belə bir hal? Yəni o şeydə eləmərəm mən. Xeyr, əsla. Əsl olma. Üzr istəyirəm, bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə. Bəy, onun məndə nələri yoxdur? Paltarı var, hamısı. Hamısı bunlar şəkildə. Evindən, rayondan mənim üçün nələr gətirir. Siz hədə qorxu gəlmişsinizmi ona bax? Səni şikayət eləyərəm, ailənə deyərəm, sən mənim sözümdən çıxsan əgər. Belə bir şey olub mu? İstəyirəm, elə bir şey olar sizcə. Hansı devirdir bu? Özə kim bu? Hansı institutda oxuyan qıza mən belə bir kələk gələm? Məndən qabaq 4-5 dənə oğlan olub. Əslindən qalanda məni başqa oğlandan hədələmişdi ki, oğlan mənlə danışığında ayda 50 manat pul kəsirdi. Gör, vorca, konu idi, nə idi, mən adlarını çəkmək istəmirəm onların. Çəkmirəm də. Bu faktı olmuş bir şeydir. Gidək, luboy bir insandan soruşsun, görsün. Burada o mənim üçün əməlimi, mənim bazarlığımı da oylayırdı. Bazarlığımı? Bəli, evimdə qalırdı. Siz tək qalırdı? Bəli.
Yani gəlib sizden kalırdı? Bəli, kalırdı. Həmin xanım? Bəli, Arzu. Onun mən evində də olmuşam Sumqayıtda. Bir dəqiqə aparıb, ona mən qızıl üzük də almışam ad günündə. Sumqayıtda evlərində olmuşsunuz. Evləri biraz yox, kvartrant qaldığı evdə tort alıb aparmışam. Bəs mən biraz əvvəl sizə sual verdim ki, siz ailəsini tanıyırsınız. Siz onun ailəsi olmuraq, orada kvartrant qalır. Necə ailəsi? Harada qalıb? Ailələri hardadır? Ailələr rayon adamıdır. Hansı rayon bilmirəm. Bilirəm, onu demək istəmirəm. Niyə deyim? Özü desin də özü. Bu işə girib özü desin. Mən bəlkə mənə də yalan deyir. Nə qədər eləyə bilər? Onu siz onun valideynin bilmirsiz hardadır. Məndə vəsiqə var. Bayaqdan mən sizə şəkil göstərirəm. Siz mənə baxırsınız, ora baxın da bilirsiniz. Məndən niyə soruşursunuz onu? Yo, açıq danışaq da. Yo, hamı gəlir mənə şey suçlamaq istəyir. Mənim işim odur da mən belə sual verim. Bunu da verin ora. Bax bunu da mən dediyimi şey eləməyin ki. Ay sağ ol. İndi bir sual verim. Bax burada qalırsınız dediniz, tək qalmışam, gəlib gedib. Nə vaadar eləyə bilər ki, bax sizə elə şər açsın. Bax konkret olaraq tələ pul tələsidir. O elə birdi mənim pulum mulum var. O pul da məndə yoxdur. Yəni ola bilər. Xeyr, onu vaadar eləyə mən qısqancılıq oldu. Deyir ki, vəd verdi mənə işin yaxşı olacaq. Xeyr, işdən burada elə bir şey olmayıb. İş söhbəti olmayıb. Ona mən baxçı kimi xeyr, elə bir şey olmayıb. Mənə baxçı kimi mənə restoranda nə yazır? Gəlib evimdə baxsın və yaxud mənə dua göstərsin, bunu sən vermirsən. Əgər baxçılığa qayıtsa, düzdür? Mənə restoranda nə yazır? Restoranda baxıram ona. Amma istənilən halda hüquq mühafizə orqanları bu işi araşdırır. Bəli, yəni mən bir jurnalist olaraq sizi tapmağa həqiqətən çox çətinlik çəkdim, amma tapdım sizi. İstənilən halda bu araşdırılacaq, Ramil bəy. Sonda nəsə fikriniz varmı? Buyurun. Sonda fikrim odur ki, belə bir şeylər bütün xalqın qabağında üzr istəyirəm, qarşısında baş əyirəm ki, çünki bunlar bir böhtandır. Gəlin belə danışaq, lap mən belə nə qədər pis adam olsam, nə qədər pis insan olsam, bu 46 adam nədir? Kimlərinsə adını çəkmək nədir? Bu şəkil nədir? Lan mən buna deyirlər, orada yazırlar dua mua. Dua eləmişəmsə bu şəkil mənim qucağımda olan şəkil nədir? İnstagramda canlı yayımda adın şeytan ləqəbi qoymuşdu. Mən orada deyir ki, mən istədiyim oğlanı əldə eləyərəm. İki qız şimdi elədi. İstəyinə nail oldu. O məndən ayrılanda qısqancılıq üstündə oldu. Biz sevgili olaraq 22 fevral günü o mənim mən bir qeyri bir insanla görüşdüyüm halda İndi bəziləri deyəcək ki, bu elə belədir. Xeyr, belə deyiləm. Sadəcə kişilikdir də. Getdim, görüşdüm qeyrisi ilə. Belə bir şeyin üstündə mənə dedi, gör başıma nə oynasacağam. Üzr istəyirəm, bu hadisələr yanvar ayında olubsa, niyə indi yatıb indi ayıldı? Siz dediniz, yanvarda burada olmamısınız? Xeyr, mən yanvarda, dekabrın neçəsi gəlmişəm Azərbaycan? Bəli, dekabrın bilmirəm. Ya 27-si idi, ya neçə? 17. Bəli, bəli, 5 ayısında indi. Təşəkkür, minnətdaram, sağ olun. Üzr istəyirəm, 5 ay niyə deyirəm? Mən bu haqqı hesab 3 ay bundan öncə olub. Bu canvarın söhbətini eləyir. Bəli, mən onu görə 3 ay deyirəm. Təbii ki, mən burada qaldığım 5-ci, 6-cı aydır. Siz taksi şoförü işləmirsiniz? Bəli, işləyirəm də. İşləyirəm taksi şoförü deyəndə, şahmat deyəndə mən luboy bir işdə. Kişi çörəyini ötürü luboy bir işdə işləyirəm. Bax belə, siz də mövzularınızı və rəylərinizi şəxsən mənə, Instagram səhifəmə, yaxud WhatsApp nömrəmə yaza bilərsiniz. Sizi narahat edən məsələlərdən bizi agah edin. Olar olmaz, sizin üçün araşdıracaq. Instagramdan Amil Xəlil səhifəsinə, yaxud 070-653-4869 WhatsApp nömrəmizə yaza bilərsiniz. Həm yazın, həm də izləyin. Yazın ki, xəbərdən xəbərim olsun.